2009-cı ildə gizli kursuna təyin olunmuşam. 2010-cu ildə kursu bitirmişəm. 2012-ci ildə məni uyğunsuzluqla çıxardıblar. Bunun şərəf məhkəməsi olmalı idi. İşmana şərəf məhkəməsi də keçirdim. Kanalımıza müraciət edən Rahib Aliyev bildirir ki, o 2009-cu ildən Müdafiə Nazirliyinin ən saylı hərbi hissəsindən birində gizir kursu üzrə işə daxil olub və 2012-ci ildə ona qarşı haqsızlıq edilib. Belə ki, ona səbəbsiz yerə xidmətə uyğunsuzsan deyilib və işdən azad edilib. O, bununla bağlı vaxtilə aidiyyatı qurumlara müraciət etsə də şikayətinə baxılmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara və ölkə rəhbərliyinə müraciət edərək yardım edilməsini istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Orada avtomobil təmir tağım komandiri işləmişəm. 2012-ci ildə məni uyğunsuzluqla çıxardıblar. Neçə bir yerə məktub yazdım. Zakir Müdafiə Naziri Zakir Həsənovla məktub yazdım. Alim Baş Komandan İlham Əliyevə məktub yazdım. Azərbaycan Respublikasının birinci xanım Mehriban Əliyevə məktub yazdım. Cavab gəldi gəlməyinə, amma onlara dəqiq gedib çatmır. Mən istəyirəm ki, bizə Alim Baş Komandan İlham Əliyev və onun xanımı Mehriban Əliyev cənabları və Müdafiə Nazirliyin Zakir Həsənov cənabları mən kömək istəyirik. Bizim nə üstə çıxardıqlar özümüz bilmirik. Yəni, bilmək istəyirik ki, nə üstə, nə səbəbə görə bizi çıxardıqlar. Səbəbi ortalığa qoysa, vayni biletə 156-nın e-bəndini yazıqlar, şəxsi işimiz onun kimi. Biz kimə müraciət edirik, yerə bir ki, qapı bizə bağlıdır özümüzə. Biz nə qaraq, nə edir? Mən özüm avtomobil təmir tağım komandiri işləyən vaxtı, texnikalar zəyibidir, yəni işləmiyən texnikalar var idi. Onu da dövlət pul ödüyür də, dövlət pul ödüyür. Ərbisə komandiri, ərbisə komandiri onu verir, mən təmirət salam. Səbəb oldu ki, ərbisə komandiri dedi ki, maşının birini oyat ayaq üstədə, qor. Mənim də elə imkanım olmadığı üçün, mən elə şeylərdən şübhələnməm. Nə bilim, yenə də səbəbin bilmək yaxşı şeydir. Birinci xahişimiz var Alim Baş Komandan İlham Əliyev cənablarına. Qarğa çıxasın ki, nə səbəbə görə mən ərzəyə qol çəkməyə, məni necə çıxada bilərlər işdə. Özü də gizli. Bunun şərəf məhkəməsi olmalı idi. İşmana şərəf məhkəməsi də keçirilməyir. Nə səbəbə səbəbi ortalığa qoysunlar, bəlkə səhv bizdədir, məsəl üçün deyirəm.